Bu mərhələdə baş verən şeylərdən birisi də o özünə nümunəvi olan bir kimsəni seçməsi. Axtarır ki, özünə nümunə olacaq bir kimsəni tapsın və onun əməllərini yerinə yetirsin. Onun davrandığı kimi davransın, onun əməl etdiyi kimi əməl etsin, onun danışdığı kimi danışsın. İstir xeyir olsun, istir şər olsun. Bu mərhələdə atanın vəzifəsidir, olduqca mühümdür. Olduqca mühümdür atanın vəzifəsi. Atanın yükü daha çox ağırdır bu mərhələdə. Çünki ata çalışmalıdır ki, övladı üçün əməl salih bir nümunə olsun. Əməl salih bir nümunə olsun. Əgər övlad nümunə axtarırsa, atasını özünə nümunə götürməlidir. Gözəl əxlaq, gözəl ədəb və yumşaq davranış sahibi olması və digər gözəl vəzifələri özünə cəm etməyə çalışmalıdır ki, valideyn, övlad bu yaş mərhələsində şübhəsiz ki, özünə nümunə olacaq bir kimsəni axtaracaq. O axtardığı zaman valideyni özünə nümunə götürsün. Bunda da valideynin üzərinə vacib olan özünü birinci islah etməsidir, özünü düzəltməsidir. Və yaxud da ki, ona salih bir dostun seçilməsində yardım etmək, nümunəvi bir kimsənin seçilməsində ona yardım etməlidir. Hətta övladını başına buraxmamalıdır ki, gedib azğın və yaxud da qəribə, əməl sahibi və söz sahibi olan kimsələrlə yollaşdırıq eləməsin. Daima ata nəsihətçi olmalıdır hər bir halda. Sözündə də, əməlində də, hər bir şey məsələsində.